Hal-hazırda tarixi həqiqətləri özündə əks etdirən Genosid Almanaq kitabının təqdimat mərasimindəyik. Daha ətraflı məlumat isə sujetimizdə. Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun dəstəyi ilə İrəli İctimai Birliyi tərəfindən hazırlanan Genosid Almanaq kitabının təqdimat mərasimi keçirildi. Mərasimdə tanınmış qələm ustası Aqil Abbas, yazıcı Günel Anarqızı, İrəli İctimai Birliyinin sədri Rauf Mərdiyev və bir çox kitabsevərlər iştirak edirdi. Kitab İrəli Ədəbi Məclisi tərəfindən Gənc Yazarlara Dəstək layihəsi çərçivəsində nəşr olunub. Genosid Almanaqda əsrimizin əvvəlindən bugünə dək xalqımızın başına gətirilmiş faciələrə dair tanınmış ziyalıların, gənc qələm sahiblərinin və tədqiqatçıların yazıları cəmlənib. Genosid Almanaqın əsas məqsədi müasir gənc yazarlarımızın həm araşdırma işi, həm bədii yaradıcılığında yazıları bir araya gətirərək mövzu olaraq Qarabağ, Erməni-Azərbaycan məsələsi olaraq yazıları bir araya gətirmişdi ki, əsas məqsəd bizim gənclərimizin qan yaddaşı unutmasınlar mövzuları və bu hadisələrin yeni deyil də son 100 ildən artıq baş verdiyini və 2 milyondan çox Azərbaycanlının erməni qəsbkara əlindən əziyyət çəkdiyini, yəni ki, qırılaraq öz yurtlu yobalarının qovulduğunu göstərmək idi. Tədbir iştirakçıları həmçinin qeyd etdilər ki, bu sahədə hər kəsi, xüsusən də gəncləri maarifləndirmək çox vacibdir. Odur ki, kitab bütün universitetlərin, ümumtəhsil məktəblərinin, eyni zamanda bölgələrdəki tədris müəssisələrinin kitabxanalarına təqdim ediləcək. Gənclər, bizə isə yalnız oxumaq və tariximizi unutmamaq qalır.